Bakıdan gələn gənclər də bizə öz hədiyələrini təqdim etdilər. Biz də onlara çox təşəkkürlər edirik bu hədiyələrə görə. Onların da bu Gənclər Günü ərəfəsindəki bu Gənclər Günü bayramını təbrik edirik. Bugün bizə gənclərlə dəstək olundu, bizə sovqat paylandı. Gənclər Günü ərəfəsindəyik, təbrikləyirik. Həqiqətən də bu bizə çox xoş oldu, şad olduq, bir-birimizi təbrik etdik. Yəni ölkənin hər yerindən bizə dəstək var və bu bizim üçün çox qürur vericidir. 51 gündür davam edən aksiya artıq öz nəticəsini göstərir. Qanunsuz yüklərin əraziyə daşınmasından qarşısı alınır. Dünya ictimaiyyətinin eləcə də xarici medianın diqqəti Qarabağda törədilən ekoloji terrora cəlb edilir. Təsadüfi deyil ki, artıq 3-cü dəfədə aksiyanın keçirildiyi əraziyə əcnəbi jurnalistlər gəlir. Bu dəfə Çex Respublikasından media nümayəndələri Laçın-Xankəndi yolunda keçirilən aksiyanı müşahidə etdilər. Yeri gəlmişkən, Regional İnkişaf İctimai Birliği və Azərbaycan Könüllü Təşkilatları İttifaqı tərəfindən Gənclər Günü münasibəti ilə Şuşada təşkil edilən tədbirdə də aksiyanın gələcək nəsillər üçün örnək olduğu vurgulandı. Tədbirdə iştirak edən gənclər də öz növbəsində fəaliyyət göstərdikləri təşkilatlarda ötən dövr ərzində görülən işlər, həyata keçirilən layihələr, əldə etdikləri təcrübələr barədə danışdılar. Bu tədbirin Şuşada keçirilməsi də ekofəalların aksiyasına bir dəstək oldu.